Türkiye'nin Manisa şehrinde kütlevi zehirlenme baş verib. RTV Türkiye kütlevi informasiya vasitelerine istinaden haber verir ki, şehirde bir çox insan vəziyyətleri pisləşdiyi üçün təcili tibbi yardıma müraciət edib. Xəstəxanaya yerleştirilen vətəndaşların yedikleri yemeyden zehirlendikleri müəyyən edilib. Müalicə alan 350 nəfərin 321-i evə buraxılıb. Hazırda 29 xəstənin müalicəsi davam etdirilir. Şəhərin Səhiyyə İdarəsi hadisə ilə bağlı məlumat yayıb. Bildirilib ki, vətəndaşlar iş yerində xidmət göstərən qida paylayıcı şirkətin təqdim elədiyi yeməkdən zəhərləniblər.